Bura mənim böyüyüb boya başa çatdığım cənub torpaqlarıdır. Qonaqpərvərliyi və dadlı yeməklərinlə dillər əzbəri olan bu yerlər mənə çox doğmadır. Hər gəlişimdə bütün ailə üzvlərimiz bir araya yığışardı. İnsanların mehriban münasibətləri, gülər üzləri könlümü açardı. Hələ mən nənəmin bizə cənub mətbəxindən hazırladığı yeməkləri demirəm. Boranı pilov, ləvəngi pilov, təndir çörəyi, dadı hələ də damağımdadır. Mən indi də buradayam. Çünki ailəmizə yeni bir dad gəlib. Əsil cənub ləzzəti. Tarixə düşəcək bir dad.